Mən İmamverdiyeva xanım dinləməli qızı. Müraciətim miting çağırışı eləyənlərdədir. Mitingi hər adam çağırış eləyə bilməz. Mitingi elə bir siyasətçi çağırış eləməlidir ki, o öz sözün xalqın qarşısında demiş olsun. Bütün xalq onu tanımış olsun. Necə ki, tanınmış müğənnilər kimi, hansı ki onlara 2 milyon, 3 milyon adam baxar deyirsiniz. 2 milyon, 3 milyon baxışı olan müğənnilər hamısı tanınmış müğənnilərdir. Öz sözlərini demiş müğənnilərdir. Bunlarda öz sözlərini tanımaları böyük zəhmətləri hesabına, istedadları hesabına əmələ gəlmişdir. Siyasətçilər də elə. Ancaq o zaman yüksək baxış toplaya bilər ki, onların da qeyri-adi bir istedadı olsun və milyonlarla baxış sayı olsun. Ancaq özünə bloger deyənlər, bir balaca populyarlıq əldə edənlər hamısı miting çağırışı eləyir. Jurnalistlər miting çağırışı eləyir. 18 yaşında qızın əlinə plakat verirlər, miting çağırışı eləyir. Miting çağırışı elə-belə şeydir. Dövlət nə qədər xərç çəkir? Ora axranalar qoyur, polislər qoyur. Millət vaxtını itirir, gəlir. Nəticə nə olur? Nəticə millətin çəkdiyi əziyyətlər mitingdən sonra. Bu miting çağırış eləyənlər həmin o bəlaya düşən insanların dalında dura bilirlər. Biri mən. İnsan dərdin götürüb gətirir, gəlir. Elə bilir ki, düzələcək. Gəlirsən evə sonra həmin tas, həmin aman. Daha da pis olur. Bir dənə mehmanı buraxdırmağa da görə yüzlərlə cavanlarımızı tutdular bastılardama. Bu miting kimə lazımdır? Miting çağırış eləmək üçün, yenə deyirəm, elə bir siyasətçi olmaq lazımdır ki, o, özünün istedadı ilə, özünün bacarığı ilə, özünün biliyi ilə, fitri bir istedadı ilə milyonlarla baxış toplaya bilsin və millət ona inansın və çıxa bilsin. Bu millətin problemlərindən istifadə edib, kim gəldi miting çağırış eləməsin? Əgər eləmişsinizsə, indi dalında dura bilirsiniz. Birinci mən evim gedib əlimdən. İmam müsibət mənim müsibətimin yanında yalandı. Kim mənə kömək eləyə bilir? Bilin ki, miting çağırışı böyük bir məsuliyyətdir. Elə elədim, gəldim, danışdım, getdim, qutardım. Dalda cəmaatın başında nə oynatırlar? Ondan sizin xəbəriniz yoxdur. Onların dalında dura bilmirsiniz.